Salamlar dəyərli Azərbaycan xalqı. Mən dünən deməli bir video paylaşdım. Hansı ki, bel dövlət sərəh xidmətinin Zakatala ensalə hərbi hissəsində xidmət edən əsgərimiz xəstəlikdən, ciərlərində yaranmış problemlərdən ucdatından həyatını dəyişdi. Çox təəssüflər olsun. Allah rahmet eləsin. Bu gün də isə yenə də, yenə də DSX-a, yenə də Elçin Qulevinin başçılıq elədi o baş kəsənlər briqadası şərəfsiz oğraş Elçin Quləvin başçılıq elədi. Həmin o cəllad xanada yenə də bir əsgərimiz bu gün özünü qəsd eləyəcək. İndi hansı ki siz bu gün xəbərlərdə eşitdiniz ki onu deməli döyüş deməli atəşkəsən pozulması nəticəsində əsgər dünyasını dəyişib şəhid olub. Əslində isə dostlar bu bizə az öncə deməli dövlət sərhəd xidmətinin Yusif Əli Vəzfəllə Zabit tərəfindən paokomnikləri tərəfindən bizə dəqiq məlumat gəldi. Əsgər özünə qəss edərək özünü öldürüb. Əslində baxın, son zamanlar xüsusən də Desxada baş verən əsgər ölümlərini susdurmaq üçün belə deyim də, ictimaiyyətin qınağının qarşısını kəsmək üçün yalandan güyə həmin bu şərəfsiz Elçüngulov oğraş Arvadov fayişa, Arvadov fayişa var, ya, Fəxliyə Xələyov var. Onu alıb fayişanı alıb özünə Arvad edib, hansı ki o Elçünguliyev. Yalandan əsdərin valideynlərini çağıрып, yani hətta onların ayağına gedibdi. Əskərə deməli pul verib və şəhid statusu verməklə. Hə, görün, yə, görün, görün, görün oğraşlar bu fayişa yığıncağı, görün şəhid sözünü hansı vəziyyətə gətiriblər əsl hansı görün əsgər özün hansı həddə gətirib çıxarıb ki, əsgər özünə intihar edib? Arvadı fahişə Elçunquliyev, onun atası oğru rəhbəri İlhaməliyev, arvadı mehriban fahişəsi İlhaməliyev. Bunlar birləşiblər gəncliyimizə qan, gəncliyimizə məhəl eləməyə davam edirlər bunlar. Gedib əsgərin anasına pul verib və şəhidlik statusu verməklə bu söhbəti baş belə örtbasdır ediblər. Görün, dostlar, milli ordunuzda heç bu qədər belə şey yox idi axı. Bax, həmin postları verdiləcəyə, DSX-ə. Bax, hər günə bax İminnədə o DSX-dan əsərlərimləri birləşdiririk. Dostlar, nə baş verir bizim orduda? Nələr baş verir? Əsgər niyə görə özünü intihar həddinə satırır? Kimdir bu nə səbəbkar? Niyə bunlar qanun qarşısında cavfirlər, cəzalan bunlar? Oğuraş Elçunquliyev, arvadı fahişə Elçunquliyev, arvadı fahişə İlham Əliyev. A siz nə qədər şərəfsiz adamsınız. A siz and içmisiniz ki, bu millətin qanunçusiyasız. Siz and içmisiniz ki, bu ölkənin gözlərini məhf edəcəsiz ha. A siz nə qədər o biz bala insanlarsınızsa çıxa. A bu xalq də hələ buna susur. Bizim millət niyə hələ buna susuruq biz? Nəyə görə? A sabah sənin övladın, sənin övladın belə məhf olacaq. El? Ya bax, belə olacaq, ya xəstəliyə tutulacaq. Desxada ə bax qaratsıdan xəsarət olacaq ya da ki görün indi hansı vəziyyətə gətirəcəklər əsgər özünü intihar eləyəcək baxın görün bax bu qədər bir şərəfsiz rejim bizə idarə eləyir biz səhələ susuruq